Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ama gülək deyiriz. Ay şarik özümüzü atma. Özümüz patlayacaq. Mən deyirəm aynı datan. Babaş datan ona bax. Bakugan atır elə bil. Aa babaş eləmə babaş. Oy bilə. Gözü fizik düz sürəmirsən bir dənə xahiş eləyəm bir dənə sual verəm düz sürə bilmirsən içindən keçir lan ay düz sürə bilmirsən amma düz sürürəm də heçən məndən saxlayırdım deyəsən ona bax sən can gələnlər təkərə düşüb give what the fuck da oy bla oy bla sür sürürəm də qoymur sürməyə söyündü a tankın lüləsini fırlama boş boş. Babaş atma, yüzümüzü atırsan. Aha, partladın. Allah, ben akıllı dağıdık her yer. Üç nefer at. Neyimize bas et. Vırı ne yapmışsın? Allah, abla bak. Kötü şişi. Allah. Davay. Devam ver. Bak bir tane düş koy. Düş koy bir tane ben sürüm de ne olur. Yok. Düş. O kadar sürüm sen. Düş. Düş sürer misin? Amık sür, amık ne fark var? Asan da kimseyi. Ma gözünü ara sapaf sırfsan. Vay halına. Çok cennem oldu. Sürüf patladır amına. Neden lazım da eleyi yürüyorum da. Öl söktü. Olabilir. Oyunun sesi itti diye belki abi havada itti. Ha, amık görmürüm turbalardan. Ben de. Aa o şeydi bu onlar. Bu ayıp vazif değil bırak. Ama klişti bu. Aa bu tınırların evine gelmiş şey. Ha da. Oy bula ben dinam bomba mışkamı saklayan ula. Afşo. Nasıl kırmış kamsın? Ama diyersen buradan kesme olmayacak da. Ay koymur kesmeye. Sen düşmen kestireceğim. Boş ben düştüm. Abi partat mı yeter anı? Ben düşmüşüm. Partat mı diyelim loh. Ay. Tankımız tüstülədi bilirsən. Toz sapaq qaldı ona. Keçirə bildin hə? Oğlum amma. Hə, keçirdim. Öləcəm mi burada? Keçirdim brat. Əslində baqa saldım oyunu. Ay vururlar. Oo qəşəng polivant tələbələr. Ama sürde hiç değil yoktu orada. Sürde da buradan o tarafı sür, bu taraftan önce sürmeye olmur. Maksimum buradan keçirmeydi. Ne oldu? Ay orada sürmeye olur. Sürdüm de keçirdim görmedin. Allah olsun. Atma. Ama kim azgım eylemi? Emel olduğum bir emel vurursan. Septim düz süpürür burada. Ben cizlemişim burada. Evet gel bura gel. Spawn mı olacaklarım diye spawn. Yok ayda ne tarz oyunun sesi kəsirli bə. Hala kəsirli de oyunun sesi. Təklif eləm ki özümüzü öldürək. Oyunun sesi. Oyunun sesi bərpa olsun ha. İnan mı? Aaaa! Ehtiyac yok idi ha. İçimiz de öldü, içimiz de öldü. Show me your strategy. Show me your strength. Come on, honey. Show me that strategy. Show me that beautiful. strategy. Strategy master. Senpai. Teach me senpai. Yeah. Yeah. Baba şeyde çakırı vurmadı. Yumruk koydu. Meşkelen ama razminka deliller. Bu sefer birinci ben öldüm falan. Gelin ben tanka mineyim. Çok da şeylemeyim. Bu defa ben vururum. Yok babaş tanka minsinlerse biz gizlenek. Okey septiş. Yok. Koy babaş minsin. Dedim babaş minsin de.
Ay istəyirəm hər. Bax indi hazır. Təri var, indi təri var. Amma bir dəfə Septim bura keçirdə bilmişdi də bir dəfə tankı. Amma bir sən ötə keçir. Bir də keçirdi ona, bir də amma keçirdi. Amma lüləsi bura şeyə dəyirdi onun divara. Amma məni əzdin. Amma məni əzdin arxaya git qalxam. Başım tankı dəyir. Amma oyuncum qalxmaq istəyir, başı tankı dəyir, qayıdır yenə uzanır yerə. Sarıya vurdu yanına o başladı. Brat alınmadı. Düşürük geldi. Sarıya alınmadı yox. Alınmır alınmır oyunumuz oynayaq. Taktikalına ha. Strategy, Strategy Masters strategy. 2020. The Strategy. Ne kadar şey dedin ha onu? Strategy. Oy la sulandım. American, American. Oy. Abla. Assault rifle da bu ha. Getdi. Gözlə amıq. İndi əsas gizlənin burada. Ha gözləyin. Gizlənin bullet mə burada. Ölən mal, ölən mal, ölən mal. Ay bir ay kim tələ... Çəkil! Fuck you. Fuck you. Fuck you motherfucker. Mark. Ay Mark. Ay Mark. Ay Mark. Əlimdə raketlə gedirəm, qranatla. Gəldin qavağıma durdun, qoymadın, tələdin məni çıxartdın içəri. Qəsdən eləmədim, mən də Jagir öldürmək istəyirdim. Şöyə bu kim idi? Bak qərarlaşdın əvvəlsən. Maqlıq. Gözə qoy bir dənə içəri. Ayda! Amak ne vardı? Allah bunlar. Sen dalbayobun dalbayobu sen özgürün. İki defa niye öldün? Mak. Tünele granat atırdım. Geldin kabağımdan geçtin. Granat senin onun için başına dedi özüm o kadar. Mak'ın taktikasına bak. Allah'a sen taktikanın anasıdır Mak. Hara gedirsiniz? Kreytleri partlatmağa brat. Mən bunu sizə hara getmək lazımdır o bilmirəm, amma mən strategy də oradan. Burada bu tərəfdədir brat, bu tərəfdə. Abla. Get qavaqda öldürdü onlar, canım azdır dolmur. Aa, bizə canımız qalıb öləcək indi. Bombağız yox, qavağımdan çəkil, qavağımdan çəkil. Oş, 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 oş. İncittiler məni. Keç alın başından qoyum. Arxadan. Amak başlarından vur. Amak Mağ arxadan. Nə arxası? Başı brat, başı. Jagerdi yoxsa insan? Öldü, öldü. Babaşın yanına getdim. Baba, ay babaş, ay bilə. Kimə kömək eləyə bilmirəm. Səbiş elə, səbiş. Səbiş, ay bilə. Səbiş ürəkdir, o qabaqdadır. Üzürü say. Işığı necə keçirmək olar? Gəl, tökülüşdülər. Özü qorxma, qorxma. 3 bazı tökülüşdülər bura. Supplyların üstündə şara var. Hə, mən də göstərib supplyların. Söy, gördüm. Aha tabanından koydum, kuru vurdu, başımdan koydum. Ama indi ölmeye olmazdı hiç dur. Öldüm ben. Ne yaşlıklardı bunlar ama? He de onları öyle partlatmalıyız da yaşlık arkasında duruk biz de kişi. Burak yoksa ne? Ama bomba lipuçkan atmalıyız. He he ve partlat sonra. Bomba lipuçkan atsa düğmeyle vurup partlatsan. Ama vurur arkadan vurur arkadan vurur. Nədənə partladın belə? Elə də olar. Amma məni hardan vururlar mən başa düşmürəm. Mən də başa düşmürəm. 2 dənə az qalıb bəylər. Oba! Amma adamlar deyə bunlar. Prosta beyinlərində peysərlərində prosta şey var. Xüsusi çip var.
Sen her ne için formüle? Çok pis. Arkadan. Böyle boyundular ya bunlar başlığına böyle. Bilmiyorum ama benim canım yok. Beyler bir tarafa gelersiz belki. Oy bile zağ iyiydi diyesen. Ay bile öldüm. Ay bile. Gözlük o bir kiren granat atım o doğru. İndi sade insanlar gelecek. Al granatları sonra mı atarsın? İndi lochlar gelecek. Geldi çagır. Loch karşı hamsını atıram. Ne bakıyor gelme gözlük o gözlük. Olabilir onu tesadüfen partlattım ya orada arada. Yo yo partlatmışam gelin. Bak şimdi öğrenciyi bak. Yo partlamayıp. Sen ağzı da bak. Ay be. Suicide özde. Yok, nolları baba, az kalmıştı, çok az kalmıştı. Abisi de doldu. Gördüm, granat özne kaydı. Razvinka deliler çiçek. Sef yeri Razvinka eliyirsiniz. Bu oyna işte ne valla. Geçeceğiz zarf alacağım. Biz benim birini zondize alırdım. Meğer suya başlayalım asıl oyunumuza. Ciddi ciddi ha. İndiyana kem fan ideyle. Amık ne ter ciddi ciddi. Bundan kabak ile bileydi. İndi strategy oyunu. Strategy, serious strategy management. Risk management 2020. It's gonna be a really cool game. Welcome to my video. Today I'm going to show you how to play strategy in GTA Online. In 2020. Because of September, play like a shit. Baba, o biraz canım kıldı. Sen o canım damcıdı. Koy sigara çekeyim. Damcı canlı. Hayır, damcı melat düştü ki bana. Damcı canlı. Ağırlaş, nedense burada sigara çeken de adam öyle gelir ki, öyle bir sevdiği kız atıp. Sevdiğim kız atıp beni, sen deme fır. Başka sigara etme, yomun karma. Sevmeyip fırladıp beni, geçe, geçe. Yavaş mı telefon, bakmayı söyleyemem. Amık. Kimisi öldürdüm. Bir de kimisi öldürdüm. Haritada görünür de Jagger'in işareti ayrıdır. Hepsi öldü Jagger. Daha git diye bırak, profesyonel oyun. Sorry. Arkadan vururlar yok da arkadan vururlar. Babaş yok. Mark sen ne der? Diğeri hot spirit çekende özümle danışıram. Mark hoşuna Mark hoşuna gelir. Bəli Mark hoşuma gelir. Sıfır buradan ne var? Bir de pox yarım sarası dostlar lazımdı da ama greklerin üstüne grek koysunlar. Bak go deyir ama ne? Bilmiyorum. Eleme lan. Neyle öldüm? Neyle? Gülleyle. Böyle ne gülleyle? O da eləmişəm ki, papadan yavrum abi. Murat, mən papadan ya Jagger'ı sniperlə şey eləmişəm. Getmir, Əmzana getmir. Öldüm o! Aa, getdi bir. Çok epik öldü. Hayda! Göydən bomba olarak. Göydən bağ olarak da. Onus! Ay bilə! Şu. Hamsı. Haa.
Doğulsun. Brat, mən bilsəm nəyəm, brat. Mən bilsəm nəyəm, brat. Pro, brat. Şeydə var, daha biraz yaxında var. Mən həmiş tanrı olur. Yoxdur, brat, daha brat. Doğulsun, da hardan vurdun? Getdik, amma canım qıldı. Var, adam var, adam var. Peçen yiyim həmkə. Adam var, adam var. Amma peçenik. Oy da canım bir. Bir atağa üzümə bir şey osursa ölürəm. Aç ki, niyə qaba gedirsən? Gözləyirəm Jager gəlsin. Jager meister bilə. Çağırdım gəlir. Abi la karapkalara göre güllek değmir. Oğlan şimdi çok mağlı ki bu kadar güller ölmürler. Bir tane sakla gibi korsan ölmür. Bu ne hemen tek edelim lan. Onu... Hayda yine yes dertli dedi hesap oldum ya. Ama güzel ayak izle. Ha. Abro partiyacaq ediyəsən. Bax, bu qavaqda Jagger gələcək. Demişdir. Ay, gizlən səhəm biz anca. Burada, burada. Vurmuşam, adam yoxdur. Var, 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 var. Sol tərəfdə, sol tərəfdə. Görmürəm mən. Yəni termada görmə bilmirəm. Uzaqdan kimsə gəlir görür. Jager gəldi. Mən ikinci rətbədəyəm. Loy, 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 loy. Gördün, mən sadə dedim. Qıl. Ha, can yoxdur. Of, mada qoydu, mada qıl elədi. Gizlən, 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 gizlən. Oy, ha. Gizlən, uğraşdı gizlən. Aa, tərpənmir. Bak, başla sniperla vururam, ölmür. Şo, öldürdüm Jager'i. Aa, bir dənə, bir dənə əsdə var, bir dənə əsdə var. Mən öldürdüm. Nə ilə? Bu sniperla, papadanya. Tamam, mən də bayaqdan vururam sniperla, papadanya. Elə bütün mən öldürdüm. Ay, gizlə, gizlə, mənim canım çox azdır, al bunu gövrəm, madım. Şo, ikincini də öldürdüm. Bu oğlan sonçsun. Brat, bu GTA'nı ilə belə oynamıram hemen. Prosta gəlb qapıdan çıxamıram da indi nəticədə gəlb axırda. Öldüm, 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 qaçdı, öldüm. Heç yer yox idi, nə olar, əcaq edib qıdırabiliyimiz yerdən başlayaq, nə olar. Nah, nah, səncə oyunun bizə yazığı gəldi. Oyunsan gidinə bax bir dəqiq. Aa, yenə, yenə. Mən də bayaq göydə. Sən yuxarıdan gözlə, sən yuxarıdan, mən aşağıdan. Yuxarıdan qoydular axı bayaq deyiz. Getdi biri. İkincisi də getdi, davam elə. Şuna gəldim, elə bildim, öldün, sən öz sürəsiydim səni. Uğraşdı, öldüm. Riska çıxdı ya, qorxdum bir anlıq. Tak, ehtiyatlı ol, Jager çıxar, nəsə, gözlə burada xiyarın biri gizlənib. Dubu oğudum. Tak, canım azdı, gözlə. Oyla, oyla. Jager çıxsa, madenin pulimetlə çıxın. Gözü, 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 ikisinə qoydum, özü çox pis qoydum, ortalıqda xiyat, getmə, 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 qızı kəsərəm, getmə. Dedim, getmə. Gəl, checkpoint, sio. Checkpoint, sən öl. Amma ki, Siri də bu, Siri'nin erkəyi. Ha. Erkək Siri. Siri bunun məmisi çıxdı, onda bu.
Tırkaya gedir. Tırkaya getdi amma kata qalq. Eşti, məndən eşti. Məndə də eşitilir da. Bambulu söhbət deyə. Sob, uyda. Vaxtlandı, ay vaxtlandı. Vaxtlandı deyilsən, bir at, atrafında adamları görmüsən. Öldüm. Qaza gəldim, deyilsən, öldüm. Hatta checkpoint olması özüm söyləyəcəm. Dəsəcən checkpoint deyilsən demiş. Böyle. İndi bana öğrenmeyin en yakışı yolu. Öğrenmeyin en yakışı yolu da. Aa, uğraştınız. Böyle dayı bir sen. Aa, super heavy ammo. Almak olurdu. Aa, geçer. Getti daha. Yine de həvəsim artık onda şeydi. Aa, uğraş, tezden başlatsan nağarla. Duralım. Yox, hala təzən başlayır. Daha girən kim gizdən, bülə, yaxşı ki. Uy, öldürdülər. Buranı keçmək. Hayda, hər tərəfdədirlər, yuxarıda, aşağıda. Hanı? Yuxarıda sən burada görmüsən, məsəl üçün, mən görürəm. Arxa da yuxarıda var, mən tərəfə bax. Tapdım. Hə, peyda olurlar, tez keçmək lazımdır buranı. Duyan, məndə oyun öz-özünə şey oldu, baga çıxmışdı bir anlıq. Sıfıram. Onu harada yarandı? Ay, amma bir yaranma yerləri var. Haa, keçməli ikinci mərtəbəyə çıxmalıq tez. Davay, dəyişdi. Qaç. Qaç yuxarı. Aç, şu anda niyə qalxdın? Fərqi yoxdur, eyni də bir, eyni qalxır. Hayda, sıxdılar məni. Mənsiz getdim də, brad. Mənsiz getdim. Ay, güllər qutardı. Mənim oyuncum top oyunu bulodur da, ya bilər. Öldün. Gizlənmişdim. Dəmirin mən geldim yerdə. Dəmirin arxasından burada çox pis yerdən vurdu özdən. Ay, brad. Oy. Niyə mənim gəldiyim yerdən gəlmədin axı? Sən gəldin, haradan gəldin ki? Arxa. Mən ucu çıxdım ətağa. Lap yuxarıya. Hə. Qəşəy də yer tapdım. Ən arxadan pləkəndən gəl. Ən arxadan, lap yuxarıya çıxmışam mən. Mən lab yuxarıdayım, niyə görmürəm onda səni? Lab üçüncü mərtəbədəyim, ey mən. Mən niyə görmürəm onda səni, brad? Yaxşı baxmısın. Go to server nədir, orada diyor ha? O server çılap aşağı olmalıdır, biz niyə yuxarı çıxdıq, bilmirəm. Tana da server otağı buradır. Gir də burad. Qoysalar. Random havadan çıxdı. Qapını açdı, çıxdı. Ölmədim. Bir dənə random. Ən yuxarı, bütün ən yuxarını gəzdim, ən yuxarıda işini gördüm. Bir dən meyitlərə bax sən bir dənə gəl buradakı. Hey, amma yox bana bilə. Öldü.
Ölme bırak. Birini öldürürsen başkası durur orada işte. Gelir buradan sol taraftan. Gitti. Yandan vur ya uğraş. Aha hardan koydum ha. Koysam koyur bilmirsen ya hardan koyur. Ağzı kalk şimdi uğraş diye vakti ağzı kalklar gibi. Gözle göre hack eledim en başlayır ben koru. Detaylı onu getir. Çalış ölme. Allah aşağıdan başladı diye sen başa düşürüm son biraz zor değil mi? Tak gözde az kalıp. Sö hak elədim. Çıxan kimi də öldürürlər. Çıxan kimi öldürürlər. Belə. Başı şey level. Çıxan kimi öldürürlər bura. Çıxan kimi öldürürlər. Ola bilər. Tak mən çıxıram 10 saniyəyə. Ha təmizdə oralar. 9 ha. Tez çıx, tez çıx. Çıxıram. Qor məni. Ayda. Arkadan geldiler. Tak her yerden geldiler. Geldiğimiz yerden çıkıyor. Gözde göm ne diyor? Go to server diyor. Ayda bir de nasıl var ya böyle. Aa mezar sensin. Şimdi karşı tarafta da. Maksimum health bile o kadar döşediler ki health'i battı. De sen öl. Canım bərkidir burad. O mən harda dayan. Başlayıram, başlayıram, başlayıram. Elə orada dayan, hər iki tərəfdən gəlirlər. Gülələ, gülələ burad. Sö, success gözlə. Qoru məni 2 saniyə. Yo, qoru məni, qoru məni. Bir dənəsi də var. Next console. Burad. Çox çətindir. Mümkündür. Aha. Impossible, brat. Impossible.